Tovuzda yarım stansiyada yanğın baş verib. Hadisə aşağı Öysüzlü kəndində rayonu elektriklə təmin edən yarım stansiyada qeydə alınıb. Hadisəyə 6 kilovoltluq izolyasiyalı xəttdə qızma nəticəsində kabelin yanması səbəb olub. Yarım stansiya yanğından mühafizə edilib. Xəsarət alan yoxdur. Azərşıx Açıq Səhmdar Cəmiyyətindən bildirdik ki, elektrik enerjisi təchizatı kəsilən bir neçə küçə ən qısa vaxtda alternativ xəttlə elektrik enerjisi ilə təmin edilib. Faktla bağlı araşdırma aparılır.